Axşamınız xeyirli olsun, hörmətli futbol sevərlər. Hər həftənin bazar ertəsi olduğu kimi yenə sizin qarşınızdayıq. Azərbaycan futbolunda bu həftədə sakit keçmədi. İki baş məşqçi istifa verdi. Bütün oyunlardan gol səsi gəldi. 7 turda uduzmayan zirə darmadağın olundu. Bütün oyunlarda maraqlı məqamlar var və biz onları sizin üçün şərh etməyə çalışacağıq. Qonaqlarımı sizlərə təqdim edim. Beynəlxalq dərəcəli hakimimiz Tahir Süleymanov yenə bizimlə birgədə. Xoş gəlmişsiniz Tahir bəy. Hər vaxtınız xeyir olsun. Sumqayıt Futbol Klubunun baş meneceri Ceyhun Sultanov qonağımızdır. Həmişə olduğu kimi salamlayıram sənə də Ceyhun. Və Xəzər TV-nin əməkdaşı, şərhçisi Ceyhun Rızayev. Ceyhun, xoş gəlmişsiniz. Xoş gördük. Qeyd etdiyimiz kimi həftə çox gərgin keçdi. İki baş məşqçi istefası var, bütün oyunlarda qollar var və odur ki, vaxt itirmədən başlayaq. Qarabağ Zirə ilə qarşılaşırdı, yəni çempionatda uduzmayan Zirə ilə qarşılaşırdı və bu maçda darmadağın qeydə alındı. Maç başlayır, Ramil Dinevin startı ilə dərhal Zirə, cinahı dəyişdilər, göndərilə topu İvgir İvanoviçə, Qarabağ Zirə qaçılması. Gəldi, top cərimə meydançasındadır, Fəyzab açılır, erkən gol 4. dəqiqədə. Samuel Armenteros o mu fərqləndi, yoxsa axıra qol mu qeyd alındı? Qurban Qurbanov isə heç tükü də tərpənmədi. Sevinir şübhəsiz, amma sakit reaksiya verir və oyunun 4. dəqiqəsinin tamamında 5. dəqiqənin lap əvvəlində Almeyda dönməsi yerdə top yenə Almeyda'ya qismət oldu. Cərimə meydançasında Braziliyalı müdaxilə edir. Armenteros yenə bəxtsiz an Zirə üçün və 2-0. 15. dəqiqə Samuel Armenteros dublunu rəsmiləşdirir. Çox maraqlı epizod, Richard zərbə indirmişdi, amma ötü zərbəsi ötürmə alındı. Armenteros tək qaldı orada, heç kim ona müdaxilə edə bilmədi və Samuel Armenteros yenidən Qurban Qurbanova gülümsəməyə məcbur elədi. Qurban Qurbanov işarəsi verdi, yerlər hərbiyə buraxdılar. Agolli və 3, Almeyda və 3-0. Agolli yox, Richard Almeyda. Bu artıq darmadağındır. 25 dəqiqəyə çempionata əksana salan Zirə və 3-cü qola imkan tapmadıq, amma onu 100% görəcəyik. Zirə 2-cü zərbəsini yerinə yetirdi. Cəlmədəsində tək qalır Müniz. Fərqaz atmaq olardı, amma Yunus Sadə burada. Tatu, yaxşı ötürmə Müniz. Fərqaz alt, bəli 3-1. 34-cü dəqiqə. Super məhsuldar bir qarşılaşma. İqor İvanoviç fərqə azaldır. Zirə azar keçlərinin sevinci bir qədər özünə gəldi Adil Şükürov. Şötürmə Pupondan El Hərbiyə. Anar Nəzirov xilas edir Zirəni 4-cü qoldan. Hücum davam edəcək. İkinci həmlə Elvin Məmmədovdan gələcək. Şəbənayev də keçdi, Cahangirov də keçdi, Sadiq Qulev onu yerdə qoyur və cərimə zərbəsi 11 metrlik və hesabı 4-1. Richard Almeyda 83-cü dəqiqədə Qarabağın 4-cü qolunun müəllifidir. Ləkənin vəziyyəti yoxdur, İvanoviç qaça-qaça yana hakimə baxdı, gördü ki, düzgün vəziyyətdə də ötürməsini verir Şeyhiçdə. Bəli, Qarabağ Zirəni darmadağın etdi. Mən Ceyhun Rızayevdən başlamaq istəyirəm. Bu oyunla bağlı, bəli, bir çox məqamlar var idi Zirənin çempionat ərzində, yəni bu ana qədər uduzmaması və birdən-birə böyük məqlubiyyət yaşaması. Ardınca Qarabağın heyəti məncə diqqət çəkən idi. Yəni zədəlilərdən əlavə komandanın ehtiyatda qalanların, daha doğrusu əvəz edicilərinin belə növbəti bir rəqiblə, uduzmayan rəqiblə, yəni dəxli yox, əvvəllər əgər biz bunu Rəvan, Azal kimi komandalara deyirdiksə, bu ehtiyat qüvvə göstərdi ki, fərqi yoxdur. Qarabağda bir sistem var və o sistemdən istənilən komandaya qarşı oynamaq olar. Təbii ki, elədir, amma Qarabağ tam da eksperimental heyətlə çıxmamışdı. Qarabağ sadəcə Azərbaycan millisindən gələn futbolçuya istirahat verilmişdi, amma ondan başqa digər Reynaldo istisnası olmaqla digər legionerlər hamısı meydanda idi və təbii ki, Qarabağın digər Azərbaycanlı futbolçu, yəni o da zədəli Kintana ona görə. Yəni, mən sizə deyim ki, burada Qarabağın yaxşı oyununu təbii ki, xüsusilə vurgulamaq lazımdır. Özlərinə çox əmin idilər. Amma məncə burada məğlubiyyətin, bu hesabın qeydə alınmasının əsas səbəbi oydu ki, Zira meydana çıxmamışdan məğlubiyyəti artıq qəbul eləmişdi. Çox qorxaraq meydana çıxdılar. Bu qədər qorxaraq meydana çıxmaq lazım deyil. Hətta Rəvan Qarabağa qarşı bu dərəcədə əsə-əsə
oynamamışdı. Yəni, məncə burada Adil Şükürov başda olmaqla Məşqçilər Korpusunda bu məğlubiyyətdə böyük pay sahibidir ki, futbolçuları uğurlu nəticəyə inandıra bilməyiblər. Sultanov, düşünmürsən ki, yəni Zirə təbii ki, yəni Ceyhun Rzayevin dediyinə tam razıyam. Yəni sanki qorxaq bir futbol sərgilirdi. Amma eyni zamanda elə Qarabağın nəyi onlara təklif edirdisə də onunla razılaşırdılar. Sanki yəni oyun tərzlərini belə itirmişdi komanda. Demək olar mı belə bir şey, yoxsa razı deyilsin? Mən elə gəl ki, hələ mən 8-ci tur gedir, açıq deyirəm, Zirənin hansı oyun tərzinə malik olduğunu hələ bilmirəm. Çünki 7 oyun oynamışdılar bundan öncə. Haradasa nə oyun oynadıqlarını hələ anlamaq çox çətindir mənə. Çünki düzdür, komandanın heyətində yaxşı futbolçular var, yaxşı klublarda oynamış futbolçular da legionerlərdir, amma yenə də hər halda bu futbolçularla hansısa oyun sisteminə malik olmalı bir komandadır. Amma haradasa 8 oyunda bunu görmürük. Qabağında ki, əlbəttə ki, Qarabağdır. Hər Qarabağla oyuna çıxanda hər bir futbolçu öncədən biz düşünsə ki, bu oyunu məğlub olmuşam, 4 yox, 8 də ola bilər. Tarbəy, sizdən nəyə soruşacaqdım? Məncə, bu oyun üçün deyə bilərik, gələcəyinə yəni, ümid edək ki, zədələnməyəcək, ona vaxtı danışaq. Çumbinho Çumbinho xüsusi vurğulamalıyıq, mənə görə. Bəlkə də yanlışlıq edirəm. Çumbinho yaxşı oynadı, bu başqa bir məqam. Amma Çumbinho-ya güvən onu Qarabağa qazandırdı. Eyni zamanda komandaya qazandırdı mənə görə. Zədəli halda olduğu belə, aldı belə, 2 illik müqaviləsi bağlanıldı. Komanda ona dəstək durdu. İstənilən beynəlxalq və daxili oyunlar zamanı ehtiyatda oldu. Və bugün Çumbinho qazancı ilə yanaşı, yəni əldə etdiyi, qazandığı pulla yanaşı, məncə mənəvi borcunu da ödəməyə çalışır ki, bunun da öhdəsindən çox yaxşı gəlir. Çumbinho ilə bağlı fikrə keçməmişdən öncə bu tura, ümumiyyətlə 8-ci tura Sənan bəy, fərqli yanaşmaq lazımdır. Çünki milli ilə bağlı çox böyük bir fasilə yaranmışdı çempionatımızda və çox təəssüf olsun ki, bu barədə artıq söhbətə ehtiyac da yoxdur. Balqarslana məğlubiyyətlə də qayıtdılar və söz verənlər ki, bagajda 3 xal gətirəcək, bilmirəm, biznes klası bagaja dəyişdilər ya yox, amma futbolla belə zarafat etmək olmaz. O ki, qaldı çempionata, çox maraqlı idi ki, bir qədər fikir, istər Sultanov, istər Rzayev bildirdi fikirlərini. Qarabağ ən milli ilə bağlı çətin durumda olur hər zaman. Çünki milliyə çox sayda futbolçuları cəlb olunur və üstə gəl Reynaldo Zədəli, Dani Zədəli və Çumbinho da indi qayıtdı. Bu dönəmdə klub olaraq baş məşqçi və Qarabağda fizika hazırlığı üzrə Ruben Serişdi, onu da yaxından Neftçidə biz çalışmışıq, tanıyıram. Onların, ümumiyyətlə, Məşqçilər Korpusunun işi çox ağır olur. Fasilə dönəmində komandanı formada saxlamaq, komandanın optimal forma yığıbsa, onu necə qoruyub saxlamağından söhbət gedir və Qarabağda bu yöndə çox böyük addımlar atıb və mənim fikrimcə artıq Qarabağ Azərbaycan çempionatında digər klublardan demirəm ki, baş, 5 baş üstündür və gözəl bir stadionda da bu oyunu sərgilədilər. O ki, qaldı Çumbinho-ya, mənim yadıma gəlir Rodriginho, biz Neftçidə olduğumuz dönəmdə çox səviyyəli bir futbolçuydu və Avroliqa, Çempionlar Liqası oyununda zədə aldı və biz də təxmini bir birlə yaxın müddətdə ondan məhrum olduq. Amma ən önəmli məqam, bugün Qarabağ niyə belə gülər üzlə, sevə-sevə meydançıda futbol oynuyor? İstər rəhbərlikdən, istər Məşqçilər Korpusundan futbolçular bir güvən görürlər. Çumbinho çölə atılmadı uzun müddət çox ağır zədədən sonra və belə olan halda futbolçulara bu münasibət göstərilən klublarda futbolçu meydançıda başını da qoyur, ayağını da qoyur, zədələnməkdən də qorxmur və son məqamda da belə yüksək Azərbaycan səviyyəsi üçün açmış bir komanda formalaşır. O ki, qaldı Zirəyə. Zirəni çox müzakirə etməyə ehtiyac yoxdur. Zirə artıq belə deyim, bu çempionatda öz yerini, uğrunu qazanıb. Sadəcə mən arzu edərdim ki, Zirə bu məğlubiyyətdən sınmasın, buna təbii baxmaq lazımdır. Zirədən heç kim Qarabağ qarşısında qələbə gözləyə bilməzdi. Bir sensasiya olub, bir heçsi ola bilərdi. Çünki Qarabağ bir daha vurladığım kimi çempionatımızda digər klublardan 3-5 baş üstün futbol sərgiləyir. Fikirlərinizə görə təşəkkür edirəm.
yəni monitor önünə keçmək vaxtıdır məncə. Hər birinizin fikirləri də daxil olmaqla müdaxilələrinizi istəyirəm. Razı olmadığınız, razı olduğunuz məqamlar ola bilər. Həm bizimlə, həm də ümumiyyətlə həmin monitorda yaşananlarla bağlı, episodlarla bağlı. Qısa fasilədən sonra monitor önündə bu maçın maraqlı məqamlarını şərh etməyə çalışacağıq. Qarabağ Zirə maçı ilə başlayırıq. İlk öncə Tahir bəy, taktiki cəhətdən Qarabağ necə başladı və düzgün addım idi mi? Ümumiyyətlə qısa-qısaca olaraq fikirlərinizi bilmək istəyirəm. Bu arada söhbət etdiyi artıq çox danışmağa ehtiyac yoxdur. Sadəcə fikir verin. Rəşad yoxdur, Elvin Yunusov var, Veynaldo yoxdur, Armenteros var, Əfran yoxdur, Elvin var. Qara yoxdur, Coşun var. Yəni, Qarabağ futbol klubu istər rəhbəri olaraq, istər məşqlər korpusu elə bir sistem artıq qurub ki, onlar bir qədər əvvəldə bildirdiyimiz kimi artıq və siz də qeyd elədiniz, o sistemi tutublar və Allah qorusun, belə də davam eləsinlər. İlk epizoda keçid alaq. İlk epizodda nələr yaşanıb, gəlin bir yerdə izləyək. Burada simulyasiyaya yol verir Armenteros, həm baş hakimin fikrincə, eləcə də sonradan açıq aydın görünür. Nələr deyə bilərsiniz Tahir bəy bu məqamla bağlı? Bu epizodu burada saxlayaq və bilmirəm bunun təkrarı var. Var, var. Varsa onda təkrar gəlsin. Ümumiyyətlə Diniyev bu oyunda ən belə deyim yaxşı oyunlarından birini keçirtdi və fikir verirsinizsə əgər Armenteros qapısı ona yaxınlaşmamış, gözəl ötürmə verilmişdi və Armenteros da bu oyunu ümumiyyətlə yüksək səviyyədə keçirtdi və fikir verin, heç bir təmas olmadan artıq süzmə hərəkəti edərək özünü yerə atır, amma burada bir məqamı vurgulamaq istəyirəm. Bundan sonraki oyunlarda da bu tipli epizodlar var. Artıq hakimlərə inamsızlıqdan doğan bir məsələ idi ki, Armenteros, Qay kimi təcrübəli futbolçular hakimləri alladmaq istəyirdilər və bu oyunda nə yaxşı ki, hakimlər buna allanmadı və məsuliyyətlərini dərk edib bu tipli epizodlara sarı vərəqə verdilər və doğru da qərar edir. Doğru qərar idi. Hakimi təbrik etməyə dəyər. İkinci epizodda nələr yaşanır? Gəlin onu izləyək. Burada dirsək zərbəsidir. Onun da təkrarı var yəqin. Var, var bu andır. Var təkrarı. Budur, və mən. Bu tipli epizodlarda ümumiyyətlə bundan öncəki verilişlərdə də etmişik fikir verirsinizmi dirsək və FIFA-nın UEFA-nın da tövsiyəsi budur ki, bu tipli məsələlərə bir mənalı hakim reaksiya göstərməlidir və dirsək zərbəsi bu sarı vərəqədir. Ən azından ciddi xəbərdarlıqdır, amma ən problemli məqam nədir? Hakimlərimiz son dərəcə bəsit epizodlara sarı vərəqə göstərdikləri halda bu tipli epizodları buraxırlar. Bu açıq sarı, bu açıq sarı idi, yəni buna verilməlidir sarı. Məncə qırmızı vərəqə idi. Yəni, Sultanovun da fikrini bilmək istəyirəm. Çünki belə bir qaydalar var ki, artıq dirsək müzakirə olunmadan... Sənan, xatırı isə keçən il Qarabağ Zarsburq oyunu, Bakıdakı oyunda təxmini bundan daha yüngül episod idi. Hakim Reynaldo'ya qırmızı vermişdi. Məncə də qırmızı vərəqə verilməliydi. Hakimlikdə bir daha vurladığım kimi məqamlar var ki, hakim meydançada sonuncu qayda hakimin ağlı deməkdir. Bu tipli epizodları oyun ərzində seçməlidir və burada da hər hansı bir niyyət olmadığına görə burada qırmızı vərəqə ağır olar, amma sarı vərəqə verilmir. Tahir müəllim, burada vəziyyət belədir ki, hakimlər meydançıya çıxanda da bilməlidirlər ki, hansı futbolçu hansı hərəkətdən çox istifadə edir. Mən də dilimdən bilirəm ki, neçə ildir futbol oynamışam. Şamanayevun hər bir futbolçuya təmas olanda istən-istəməz fola yaxındır. Tam doğru fikirdir. Hətta bizim dönəmimizdə də biz futbolçuları müzakirə etdiyimiz zamanda artıq bizim deyimimizdə belə bir söz var idi. Futbolçu meydançıya çıxmamışdan artıq sarı vərəqə alır və o tipli futbolçular var və o tipli futbolçulardan da biri Şamanayev və digər futbolçular da var. Hakimlər bunu diqqətdə saxlamalıdır. Növbəti epizod gəlir, penalti epizodu. Bunun da təkrarı var yəqin ki. Var, Elvin Məmmədova qarşı kobudluq edilir. Bir iki futbolçunu keçir və heç bir müzakirə yoxdur. Hər iki tərəfdə artıq razılaşıb. Yəni penaltidən də belə görünür. Bəli, epizodu saxladıq və birbaşa göründüyü kimi təmas var və ümumiyyətlə Elvin Məmmədov tipli futbolçulara qarşı müdafiəçilər ehtiyatlı olmalıdır, çünki texnikalı futbolçulardır və bundan öncəki yəni görüntüdə var idi, burada görünmür. Hakimin də mövqeyi çox doğru idi və qətiyyətlə 11 metrəli cərimə zərbəsini təyin etdi və Qarabağda bundan narahat olmasın.
11 varsa, doğru 11 varsa vursunlar, necə ki vurdular. Və növbəti epizod, burada nələr yaşanır və bu epizodda da, daha doğrusu bu Qarabağın hücumu zamanı idi. O epizodda həm taktiki baxımdan məsələyə diqqət yetirmək lazımdır. Ümumiyyətlə, bir qədər burada Popon gecişdi və fikir verin, burada top ötürə bilər və önünə də necə ki sonradan bunu etdi, önünə də ötürə bilər. Bir qədər ümumiyyət tez ötürməli idi topu. Gecişəndən sonra bunu etdi və oyunun davamını gətirək, hər hansı bir fikir verirsinizmi? Oyundan kənar vəziyyətdən buradan söhbət gedmir, fikir verirsinizmi? Popon topu gecişdirsə də belə. Offside yoxdur. Offside yoxdur və köməkçi hakimi oyunun axırı idi. Belə deyim, yaxşı səviyyədə oyunu idarə etdilər və çıxartdığı qərarlar da köməkçi hakimin doğru idi. Amma bu epizodda sanki 4-1-dir. Ki, bu risk eləməyək, epizodu saxlayaq, gələcəkdə bu tipli epizodlara diqqət etməlidirlər və çalışmalıdırlar ki, yəni nəyi var onu da versinlər. Digər epizodlarımız artıq bu, taktik epizodlarımız qalıb. Bunlar nədən ibarətdir? Qarabağın hücumudur və hərbi cərimə meydançasına daxil olur, ötürməsi. Yəni, burada nələr yanlış edildi, sizin fikrinizi bilmək istəyirik, Tahir Bey. Ümumiyyətlə, belə götürəndə burada Qarabağın cəmalında bunun təkrarı var mı, yox mu bilmirəm. Burada komanda təkrarı verilsə gələ bilər və fikir verin. Burada necə bir-biri ilə anlaşırlar və böyük futbolda, Ceyhun Sultanov da fikrimi bildirə bilər, böyük futbolda necə ki tələb olunur, Ruslan İlqar Qurbanov necə qoşulur və eyni zamanda da bunun davamını gətirsək, top da ona ötürülür və davamı da neçə Qarabağın futbolçuları hücumda iştirak edir. Yaxşı mənada, qol olmursa da belə epizod çox yaxşı bir epizoddur. Bəli, digər epizodlara keçid alaq, görək nələr yaşanır. Qarabağın qol epizodu həqiqətən, yəni alqışa layiq bir. Alqışa layiq bir, burada saxlayaq, fikir verin. Bu, ümumiyyətlə, Azərbaycanın, belə deyim, hətta beynəlxalq aləmdə də bir brendləşmiş bir epizodudur və çox gözəl burada top ötürülür və eyni zamanda bu futbolçu topu əyağın altından buraxır və Almeyda da gözəl zərbə ilə topu, futbolun gözəlliyidir. Diqqət yetirdinizsə, bu episoddan əvvəl Qurban Qurbanov futbolçuna məhz işarə verirdi bunu eləməyə. Yəni, bu təsadüfən olmadı. Xüsusi ev tapşırığıdır və əvvəlcən hazırlaşmadı. Burada mənim diqqətimi çəkən nə oldu? Qolun vuran Richard Almeyda oyun başlanmamışdan öncə, yəni topa start verilməmişdən öncə dirəyin yanındaydı, yəni buradaydı. Bəli, buradan çıxır. Buradan çıxır, tamamilə diqqəti yayındırır. Zirənin 7 nömrəsi unudur onu və nəticəsi də budur ki, lazım olanı edirlər. Qarabağ lazım olanı. Ceyhun Rzayev də bildirdiyi kimi bu ev tapşırığıdır, təsadüfi belə hallar baş verir. Ev tapşırığıdır, amma Tahir müəllim, Zirənin cərimə meydançasında neçə futbolçu olduğuna diqqət də yetirin. Demək olar bütün komanda. Qarabağın neçə nəfər cərimə meydançasında olduğuna baxın. Amma burada hər halda futbolçuların diqqətsizliyindəndir. Deputant zirə için bugün Qarabağa qarşı oynamaq, Monaco, Tottenhamlərə qarşı mübarizə aparan Qarabağ için oynamaq çətindir və ustalıq səviyyəsi də burada yəni son məqamda öz təsirini göstərir və zirə də bunun üstündə işləməlidir təbiidir. Qarabağ zirə oyunundakı epizodlar bu qədər yetər. Digər oyunda var növbədə, diqqət çəkən oyundur. Mərkəzi oyunda adlandırmaq olar bunu. Neftçi Qəbələ maçıdır. İlk öncə süjeti izləyək, ondan sonra söhbətimizə davam edərik. Ona yönəlir və onun start işarəsi gəlir. Neftçi Qəbələ maçı başlanır. Hər iki komandaya bir daha uğurlar. Dodo. Yenidən Zinyov. Elvin Cəmalov. Oyundan kənar vəziyyət yoxdur. Qapıya zərbə indirmiyorlar. Zərbə indirilir. Gənc futbolçu öz ustalıq səviyyəsini artırır desək düşünürəm. Düşünürəm yanılmarıq indi. Zinyovdan gözəl hərəkətlər. Cəlmə Mendezə daxil oldu. Facundo Pereira'nı gördü boş mövqədə. Onun zərbəsi dəqiq qalmır. Top yenidən Zinyova çatır. Alıcı hərəkətlər qapıya zərbədir. Azacıq top qapıdan aralı keçir. Alınmır amma top elə ki Qəbələ komandasının oyunçularında qalır və Elvin Cəmalovun uzaq məsafədən hakimin işarəsi gəlir. Qapıya birbaşa zərbə. Dmitri Bizatosny topu qaytarır çox asan bir şəkildə. Ruslan Abışov alır, Aleksey Qaya ötürür, Aleksey Qayın zərbəsi, Aqil Məmmədov son anda, son anda.
Sağ cinala indi Neftçi hücumunu reallaşdırır. Qapıya zərbə olacaq mı olur? Vizatos. Hər iki komandan üzvləri indi ötürmələrdə səhvi yol verir, amma Antonovun bu zərbəsi çox təhlükəli alındı. İşarəsi gəlir. Ruslan Abışov qapıya zərbəyə bənzədi bu. Gərgin anlar yaşanır. Neftçinin qapısı qarşısında da top qapıya daxil olur. Gol, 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 gol. Antonov. Oyunun əsas vaxtının bitməsində bir dəqiqə qalmış. Bu oyunda hesabı açır. Alexey Antonov final fiti səsləndirir. Bəli, bu Neftçi Qəbələ maçından görüntülər idi. Son dəqiqədə Qəbələ özünə lazım olan o qolu vurdu və 3 xalını qazandı. Mən ilk olaraq müraciət etmək istəyirəm Ceyhun Sultanova. Oyun barədə dəyərləndirmələrini istəyirəm və Neftçi nə üçün sonda bu qolu buraxdı? Şanssızlıq mı deyək, yoxsa bu özünü göstərirdi yavaş-yavaş? Şanssızlıq deməzdim, çünki bu günləri Neftçi meydançıya çıxır və istədiyi oyunu sərgiləyə bilmir. Çünki son axır oyunlarda bir oyuna çıxmaq şərti ilə Neftçi həmin oyunu sərgiləyə bilmir. Çünki bugün Neftçinin məşqçisində o qədər təzyiq var ki, istər-istəməz həmin təzyiq futbolçulara da keçir və komanda təzyiq altında futbol oynayır. Və mənə gəlir ki, futbolçular təzyiq altında ola-ola rəhbərliyi bu haqda heç bir şey düşünmür. Çünki rəhbərliyin heç vecinə də deyil mənə gəlir ki, heç hər bir məğlubiyyət. Düşünmürlər ki, bugün Neftçinin məğlubiyyəti hər bir Azərbaycanda azarkeşlik eləyən hər bir insan üçün önəmlidir. Çünki Neftçidir bu. Flagmanımızdır. Və rəhbərlik də düşünməlidir ki, bugünləri Neftçi meydançıya çıxırsa məğlub olmamalıdır. Necə məğlub olmamalıdır ki, bugün gətirilən legionerlər Neftçiyə kömək eləmir. Açıq deyirəm, bugünləri Ümumiyyətlə, oradan söz və qüvvət, maralıdır. Bu legionerlərin seçimi necə aparılır? O seçimi orada... Mən başa düşürüm ki, idman direktoru Vəli Qasımov seçir. Ən azı sənəd üzərində o seçməlidir. Yəni, Ceyhun sözünə qüvvət, Ceyhun, çox müdaxilə eləm, bəlkə unudacağım. Bu, Samir Əliyev çox çətin bir işin altına girir. Biz siz niyə görə? İndiyə qədər fikirləşirdi ki, mən geçsəm, Vəli Qasımov yerimə gətirəcəklər. İndi fikirləşəcək ki, Vəli Qasımov, sonra da Əsgər Abdullayev. Yəni, bir komanda da idman direktoru da məhkili, yəni məhkili lisensiyası var, pro lisensiyası var. Və müşahidə şurasına yeni gətirilən üzv də məhkili işləmək, indiyə qədər məhkili olub və məhkili kariyerasını bitirməyib. Yəni məhkili işləmək istəyir. Bu, Samir Əliyevin yerində olmaq istəyir, heç bir məhkili yəqin ki, olmaq istəməz. Bəlkə də bu istefanın da elə arxasında bu cür rahat işləmək, təbii, mən əminəm ki, bu istefanın arxasında o deyənib ki, nə vaxtsa mənə çıxardacaqsınız, mən indən çıxardıram, necə ki, Arif Əsadov elədir, söz vermişdiniz ki, mövsümün sonuna qədər işləyəcəksən, dərhal çıxartdınız. Mən elə başa düşürəm. İstefaya mən bir məqam, Samir Əliyevin istefa verib və mən bunu normal qəbul edirəm və Samir Əliyevə bu yöndə biz hər zaman dəstək vermişik. Bu istefaya görə bir qədər, belə deyim, təşəkkürümü də bildirmək istəyirəm. Nəyə görə? Çünki Azərbaycan futbolunda hələ istefa mədəniyyəti tam şəkildə formalaşmayıb. Və təsəvvür edin, bugün əgər U21 ilə bağlı müzakirə olunursa 7-0 uzan komandanın məşqçilər korpusu gedməlidir ya yox, təbii ki, ümumiyyətlə bu müzakirə mövzusu olmamalıdır və Azərbaycanda Arif Əsədov olsun, Ramiz Məmmədov olsun, Mirbağır Sayev olsun, Vidar Rizayev, Qəhrəman Əliyev, Nadir Qasımov, Aqsaqqal, yəni yaşında çox məşqçilər var ki, onlara da bir şans vermək lazımdır bu yöndə. Tarım əlim, bağışın sözü gələm. Bu günlara şans verildi. Əgər rəhbərlik buna imkan verməyib ki, öz ağlınla, öz fikirlə futbolçuları gətirib, mənə lazım olan futbolçu burada olsun, onu istəyirsiniz, kimi istəyirsiniz gətirib? Nefsi ilə bağlı bir qədər yəqin ki, mənim fikir bildirməyə daha bir mənəvi haqqımız satır. Çünki son 5 ildə orada, belə deyim, fəaliyyət göstərmişik və necə fəaliyyət göstərdiyimizi də millət bilir. Nefsi də fərqlidir. Samir Əliyevin istifası mənim fikrimizə o yükü özlərinə götürür və bildirir ki, vaxtı ilə biz də bunu etmişik. Heç kim müdaxilə etmir mənim işimə, heç kim ümumiyyətlə qarışmır. Amma bir sistem olmalıdır. Qurban Qurbanov elə bu məsələyə mətbuat konferansında toxunanda gözəl bir ifadə işlədib ki, rəhbəri ilə diyaloq qurmaq da bacarıq olmalıdır. Amma sizi ilə də çox razıyam mən, rəhbərliyi də qırağda oturub, nefsi də hal-hazırdakı durum bizim dönəmimizdə fərqli idi. Bugün Samir Əliyev, komanda, futbolçular ayrıdır, klub ayrıdır və tənqidlə yanaşı müsbət məqamları da mən toxunmaq istəyirəm. Asan xidmətlə müqavilə bağlanır klub tərəfindən gözəl bir məqamdır.
Eğer Sokar icazə veribsə və asan xidmətə görə nefsiyə 5 manat, 10 manat vəsait daxil olursa, baxmayaraq ki, kimlər deyilsə də nefsinin maliyyə problemi yoxdur, dünən də olmayıb, bugün də yoxdur, sabah da olmayacaq. Və xahiş edirəm ki, bunu nə nefsi rəhbərliyi, nə ictimaiyyət qabartmasın, nefsinin maliyyə problemi yoxdur. Digər tərəfdən, abunə biletlərin satışı ilə bağlı, layihə, gözəl layihədir, amma o layihəni bu qədər ucuzlaşdırmaq olmaz. Nə bilim, 10 minlik bilet satılıb, nə bilim, digər bir 11 minlik bilet satılıb, nefsi də vaxt olub ki, 300 min bir oyuna vəsait qazanılıb. O baxımdan Samir Əliyevə nə yaxşı ki, rəhbərliyi bunu qəbul etmədi, səbir diləyirik. Nefsi də bəli, legioner seçimi, Bəxtiyar Musayev oradadır, çalışmışıq, bilirik ki, onun seçimi normaldır. Vəli Qasımov, Gedinin dövründə Vəli Qasımov nefsi də olub, Sənan bəy. Və Gedidən də öncə neftçidən çıxarılan elə Vəli Qasımov olub, idman direktoru kimi və müşahidə şurasından söhbət düşürsə, Bədəlbəyli də gəldi ora. Pelenin yaxşı bir sözü var, meydanda rayalı ifa edən 1-2 futbolçu olur. Görək bundan sonra neftçidə meydanda rayalı kim ifa edəcək və o rayalı da daşıyanlar neftçidə kimlər olacaq, amma onu bilsinlər ki, ilk növbədə zərbə Samir Əliyevlə yanaşı idman direktoru Vəli Qasımova dəyəcək və bu barədə onlar fikirləşməlidirlər. Neftçi 6-cı yerdədir və artıq liderdən 11 xal 8 tura geri qalıb, bu artıq belə deyim, katastrofik bir həddir. Neftçinin qurduğu struktur düzdür. Cavan futbolçular, yerli futbolçular, onların heyətində çox keyfiyyətli, Azərbaycanın ən yaxşı perspektivli futbolçuları cəmləşib. Və onun yanında yığılan futbolçular, haradakı legionerləri var. Valla deyirəm ki, heç bizimkilərdən seçilmirlər. Əvvəl düzdür, Flavinho təzə gələndə və onun yanında Bobay var idi. Bizim futbolçular nəsə götürürdü. Kimdən indi nə götürsünlər? Legionerlə özünə bağlı monitor önündə komandaların düzülüşünə, heyətinə baxanda orada fikirlərimizi davam etdirərik. Davam etdirəcəyik. Tahir bəyin də dediyi kimi, qısa müddət sonra artıq növbə çatdı Neftçi Qəbələ maçına. Orada yaşanan epizodları, eyni zamanda taktika addımları doğru və yaxud yanlış taktika addımları sizlərə şərh etməyə çalışacaq. Neftçi Qəbələ maçı ilə davam edirik və Neftçinin düzülüşü, meydana buraxılan oyunçular doğru idimi, nə qədər haqq vermək olar bu qərara, bəlkə də məcburiyyətdən atılmış bir heyət idi, təbii ki, zədərlər nəzərə alsın. Bir qədər əvvəl Neftçinin legionerlərlə bağlı fikirlər səsləndi və bu oyunda da yeni legioner Rodriguez çıxış etdi Melinin əvəzinə və ümumiyyətlə bundan öncə Qarabağın oyununu misal gətirdi və heyətinə baxdıq. Elvin Yunusovun Neftçidə olmamağının acısını hələ Neftçi çox çəkəcək və elə qolun buraxılmasında da çox böyük problemlər yaşandı və eyni zamanda bir məqamı vurgulamaq istəyirəm. Məhəmməd Qurbanov və Quinta. Bu iki futbolçuya minimum nefsi rəhbərliyi yəqin ki, bir 300-400 min vəsait xərcləyib. Ola bilməzmi ki, bu iki nəfərin əvəzinə bir normal səviyyəli hücumçu alınıydı, necə ki, Samir Əliyev hücumçularla bağlı, hətta qapçı Agil hücumçularla bağlı şikayət edir və eyni zamanda mərkəz iki müdafiəçi alındı, onların da yerinə daha bir nəfər daha səviyyəli futbolçu alınmalıydı. Epizodda bir şey demək istəyirəm. Yəni, Neftçinin ümumiyyətlə mərkəz hücumçusu yoxdur. Baxın, Məhəmməd Qurbanov bugün Sumqayıta qayıtsa, Pərdizin dünənki oyundan sonra yəqin ki, ehtiyatda qalar. Neftçi səviyyəsində deyil. Ruslan Qurbanov sırf mərkəz hücumçusu deyil. Yəni, bunu israrla millidə də, Neftçidə də bəzi oyunlarda, bəzi dəqiqələr mərkəz oynamaq istəyirlər. Aniyete, Levskidən gələn, o da sırf mərkəz hücumçusu deyil. Yəni, onun üçün ən ideal mövqə hücumçuların arxasında və ya iki hücumçulu sistemdə ikinci hücumçu oynamaqdır. Yəni, Neftçidə səviyyəli qol vurmağa bacaran mərkəz hücumçusu yoxdur və buna görə də Neftçi çox çətin anlar yaşayacaq çempionatı. Bu bir mənalıdır. Epizodlara keçək və ilk epizodumuzdan, mübahisəli epizodlardan başlayırıq və hücum edir Neftçi. Bunun təkrarı varmı? Yoxsa burada Samir girir. Və Dodonun müdaxiləsi var, təkrarı var burada. Dodonun müdaxiləsi var və bu müdaxilədən sonra... Ümumiyyətlə, Neftçinin burada hücumu çox məhsuldar alına bilərdi və Dodo çox təhlükəli burada Samir ümumiyyətlə önə keçib qapıya zərbə də vura bilərdi, amma Dodo çox
qaydalardan qıraq çərçivədə Samirə qarşı hərəkət etdi. Sürüşmə fəndindən və ən belə deyim maralısı da o idi ki və epizodlar gəldikcə niyə sarı vərəqə göstərilmədi? Burada da sarı vərəqə göstərilmədi. Epizodun təkrarında da açıq aydın görünəcək. Çünki baxın burada həmin epizodun davamıdır. Burada həm ikilidir. Həm ikilidir, həm təhlükəli qol epizodunun qarşısı, yəni hücumun qarşısı alınır daha doğrusu və eyni zamanda da hərəkətin özü kobud hərəkətdir. Və İkinci epizodda da yenə də ön rolda Dododur və bu dəfə KO ilə mübarizəsidir və bu davamını məncə izləyək, biraz orada açıq aydın görünəcək Tahir bəy. İzləyək davamını. Və bəli, baxın, burada yəni açıq aydın yəni yaxşı saxladınız. Yəni burada ümumiyyətlə deyirəm, belə deyim, şərhə ehtiyac yoxdur. Bundan öncəki turlarda Skarlatakiya qırmızı ikinci sarı vərəqədən göstərilən bu həmin epizoddan daha ağır epizoddur və bu epizod bir mənalı artıq bu oyunun neçənci dəqiqəsidir, birinci hissədir, amma dəqiqəsini bilmirəm, artıq iki hərəkətə görə Dodo meydançıdan kənarlaşdırıla da bilərdi. Və əsas epizodlar var burada və növbəti. Burada zərbədir, yəni hakim sarı vərəqə göstərir, nə qədər haqlıydı. Təkrarı gəlsin. Və təkrarda. Bəli, bir qədər əvvəlki epizodu, dirsək epizodunu biz müzakirə etdik və Ceyhun Sultanov, Ceyhun Uzayev də fikrini bildirsin. Bəli, bu artıq bilərəkdən bir hərəkət idi və burada hakim sarı yox, qırmızı da açıq göstərə bilərdi, çünki birbaşa sifətə zərbə idi. Mən qonaqların da fikrini bilmək istəyirəm. Mən bu epizodda razı deyiləm. Məncə sarı vərəqə bunun üçün yetərlidir. Çünki təkrarında açıq aydın görünür, yəni mübarizə olduğu. Baxın. Mən elə gəlir ki, burada qırmızıdan söhbət gedən məsələr müəllim. Çünki burada sırf olaraq topa bunun, hərəkət eləyir. Bunun onda təkrarı bir də gəlsin zəhmət olmasa bir saniyəlik izahını verək. Burada yəni onun məqsədi Elvinin rəqibi vurmaq deyildi. Sadəcə topu özündən rəqibi aralamaq istəyirdi. Fikir verirsinizmi? Birbaşa burada Elvin Camalovdur səhv etməyəmsə. Qəbələli futbolçu birbaşa burada bilərəkdən Neftçinin futbolçusunun qarşısını kəsmək istəyir və əli ilə zərbə endirir. Bu bilərək kəsmək istəyir, oyun epizodu deyil mi? Oyun epizodu, amma mən də sizinlə razıyam ki, qırmızı bəlkə də çox ağır bir qərar ola bilərdi. Yox, sarı vərəqə bir verilməli idi. Yəni, bu... Amma qırmızı bu epizoda verilsəydi, heç kim hakimə bir irad tuta bilməzdi. Əsas mübahisəli olan iki məqamı sizə təqdim edirəm. Yenə də baş rolda belə deyək, Dododur. Sonuncu dəqiqələr gedir. Dodo, qəbələ Kün zərbəsi başlayır, Dodo vaxtı uzatdığına görə sarı vərəqə alır. Yəni, sarı vərəqə göstərilir, oyunu, yəni topu oyuna gec daxil etdiyinə görə. Amma bundan cəmi bir neçə saniyə sonra oyun davam edir və Dodo topun qarşısına keçir. Bu hərəkət də birinci hərəkətdə sarı idisə, ikinci hərəkətdən sonra avtomatik ikinci sarı gəlməli idi. Təbiidir, bundan öncə də epizod var idi, bunun təkrarı var ya yox, var, saxlayaq burada epizodu. Rəvan Kəpəz görüşündə Kənan Manafov gənc futbolçudur. Həmin epizod da var bizdə. Var epizod. Həmin Kənan Manafovun epizodu yəni var bizdə. Həmin epizod. Bu iki sarı vərəqə alır. Haqlı olaraq qırmızı vərəqə alır. Topun qarşısını kəsdiyinə görə Kənan Manafov sarı vərəqə verilir, göstərilir. Eyni oyun qaydasına uyğun olaraq. Və oyun qaydasına uyğun olaraq və ikinci burada da Orxan Məmmədov doğru olaraq iki epizoda görə Kənan Manapova ikinci sarıdan qırmızıya çevirir bunu. Tahir müəllim, belə bir qayda çıxıb da UEFA-dan ki, topun diapazonundan nə qədər qırağda olmalıdır futbolçu. Avtomatik olaraq topa gələnən oyunçu topa vurursa, oyunçuya dəyirsə bu sarı vərəqə. Ceyhun, bizim dönəmimizdə ümumiyyətlə keçmiş dönəmdə hakimin işarəsini gözləyirdilər, amma son illərin demirəm, son bir 10 il, 15 ildir ki, avtomatik bir mənalı FIFA-nın oyun qaydaları onu tələb edir ki, cərmə zərbəsi verilən kimi rəqib futbolçu 9-15 qırağda olmalıdır, bir mənalı verilməyəndə, o riayət olunmayanda sarı vərəqə mütləqdir və Dodo da birinci hissədəki epizodlar və sonuncu epizod qırmızı vərəqə meydansından çıxmalıydı. Bu oyundakı epizodlar bu qədər. Reklam fasiləsinə ayrılacaq. Tahir bəyin demək istədiyini, eləcə də Ceyhun Sultanovun bildirmək istədiklərini bir daha nəzərinizə çatdırım ki, Dodo-nun əvvəlki sarı vərəqələri verilməyənlərdir nəzə
nəzərə aldıqda, əgər bir oyunda ara məsafəsi vermədiyinə görə sarı vərəqi göstərilir, əksinə Dodo məsafə eyni addıma görə cəzalandırılmır. Bu idi problem, bunu təqdim eləmək istədik. Reklam fasiləsindən ayrılırıq, az sonra görüşəcəyik.